vətən naminə verilişinin yolu Xaçmaz rayonunun Şərifoba kəndi sakini Şəhid Şahmarov Rəvan Dilşad oğlunun evinədir. Bu torpaqlar üçün canından keçmiş Rəvanın həyat yolunu da işıqlandırmağı özümüzə borc bildik. Rəvanın səhhətində yaranan problemlər onun hərbi xidmətə getməsinə mane yaradır. Lakin o, əməliyyat olunduqdan sonra dəfələrlə hərbi səfərbərlik xidmətinə müraciət edir və bunun nəticəsi olaraq o, 20 yaşında hərbi xidmətə gedir. Nə qəribə təsadüfdür ki, İkinci Qarabağ müharibəsi onun hərbi xidmət dövrünə düşür. Rəvanın hərbi xidmətdən təxris olunmasına 98 gün qalmış o şəhid olur. Şəhid olmadan öncə isə vətənə olan borcunu yerinə yetirir. Belə ki, o, top mərmisi vasitəsilə düşmənin hərbi kolonunu məhv etdikdən sonra qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Anası bildirir ki, Rəvanı şəhid olduqdan sonra gördüm. Amma yenə də yoxluğuna inana bilmirəm. Hamı deyir, Rəvan vətəni sevən oğul idi. Vətən də onu çox sevdi. O qədər çox sevdi ki, onu qoynuna alıb bərk-bərk qucaqladı. Bir daha heç vaxt buraxmadı. Bu gün biz Öndər TV komandası olaraq yenidən vətən naminə verilişinin çəkilişində Xaçmaz rayonu Şərifoba kəndində 44 günlük vətən müharibəsinin iştirakçısı olmuş və şəhid olmuş Şahmuradov Rəvan Dilşad oğlunun evindəyik və Şahmuradov Rəvan Dilşad oğlu haqqında çəkiliş edib ailəsi ilə həm söhbət edib Rəvan haqqında danışacağıq. Rəvan necə övladı idi, Rəvan necə oğlu idi? Allah ilk öncə də Allah rəhmət eləsin, Allah səbr versin. Onlar bizim qəhrəman övladlarımızdır, qəhrəman qardaşlarımızdır. Biz şəhidlərin ruhu qarşısında baş əyirik. Heç bir zaman onlar unudulmayacaq. Sizlərə Allahdan səbr diləyirik. Rəvan haqqında nə deyə bilərdiniz atası olaraq? Allah sizdən razı olsun. Rəvan çox vətənpərvər oğlu idi. Sözü bütöv, düzgün, yəni vətənə çox bağlı. Heç əskər girməmiş hələ onun başının üstündə bayrağı gəzdirirdi. Yəni, çox yiğit mərd oğlan idi. O, elə 44 günlük müharibədə bunu sübut etdi. Yəni, bunun komandirləri, bunun manqabı komandirləri, hamısı gəlmişdi, hamısı onun haqqında çox gözəl sözlər danışdılar. Rəvan elə bir olan üçün bir əfsanə olub, iqid olub. Onlar Rəvanla fərq ediliblər. Yəni, o ki, erməninin o böyük hərbi maşınların kolonunu məhv edib. Yəni, bu onunla sübut edib ki, o həqiqətən də çox mərd, cəsur, vətənə layiqli bir övlad olub. Rəvan haqqında tək mən yox, bütün el, oba, 12 kəndlər, hamısı onun heç əskər gelməmişdən qabaqda burada olduğu vaxtda da onun iddiyindən, onun ünsiyyət qurmağından, hamısı onun yoldaşlığından, hamısı xoş sözlər danışır. Mən fəxr edirəm oğlumla. Allah bütün şəhidləri rəhmət eləsin. Vətənimiz sağ olsun və prezidentimiz bu oğlumun şücaətini qiymətləndirib və şəhadət ordeni ilə vətən uğrunda Füzulun azad olması ordenləri ilə tərtib ediblər. Bu bizə təsəlli verir. Allah bütün şəhərlərə rəhmət eləsin. Amin. Rəvan bildiyimiz qədər əskər idi də. Rəvanın orada vəzifəsi nə idi? Yəni deyirsiz ki, hərbi texnikaları. Rəvan əskər idi, tuşlayıcı olub, heç, yəni mən onun yanında olmamışam, o komandirlərin, yəni o çox mərd döyüşüb, tuşlayıcı olub. Divizyonun toplarının arasında
o həmin kolonu vuran məhz Rəvanın topu olub. Yaxşı tuşlayıcı olub. Düzdür, əskər biraz gec getmişdi. Biraz özünün əngəlləri vardı, əməliyyat olunmuşdu. Yəni o özü şəxsən bir neçə dəfə komissarlığa gedib o könüllü deyək ki, əskərliyə aparmağı xahişləmişdi. Arzusuna çatmışdı. Şəhərli zirvasına ucaldı. Elə bir bu yolu gözləyirmiş. O böyük zirvədir, böyük. Allah bütün şəhərlərə rəhmət eləsin. Rəvan, son dəfə Rəvanla danışığınız olubdur, bəs nə olub? Son dəfə Rəvanla 25 günü danışmışıq. Heç, yəni, o barədə bizim nə xəbərimiz vardı müharibənin başlamağından, nə Rəvanın da xəbəri yox idi. Sadəcə danışdıq 20-30 dəfə. Normal idi. Yaxşı idi, yəni bilmirdik. Sonra əlaqə kəsildi. Yəni biz bir neçə soruşduq, dillər bir zəng çatmır, ön cəbhələrdi. Sonra bizim məlumat gəldi ki, yaralanıb. Şəhidli zirvəsində ocaq. Necə işitdiniz şəhidli xəbərini? Bizə məlumat verdilər ki, bu bizim olduğumuz yerdə yoxdur. Yəni döyüş bölgəsində biz məcbur olub papayla hospitaldan maralandıq, oradan soruşduq, dedilər ki, buradadır, komadadır. 18 gün komada oldu, yəni 18 gün hələ mən də orada olmuşam demirlər. Ayrılmadı uşağımız. Bir canlı vətənə qurban verdi. Siz evdə bir şəhid ailəsiniz də bu. Şəhid ailələrinə, qazilərimizə nə deyərdiniz sizə bir qəhrəman oğul atasınız? Şəhid ailələrinə başlarını uca tutmağını deyirəm. Allah bütün şəhidləri rəhmətləsin. Yəni bizim başımızın ucalığıdır. Qazilər də Allah onlara şəfasını versin. Yəni onlar da itiriyə İtirdiklərini boş yerə vətən uğrunda itiriblər. Allah onlara səbir versin. Şəhidimizin haqqında nə deyə bilərsiniz bir anası olaraq, qəhrəman ana olaraq, nə deyə bilərsiniz? Mən çox sözlər, Rəvan çox yaxşı oğlu idi, vətənpərvər idi, vətənə bağlı idi. Yəni, vətən, əskər gidmək istəyirdi, o 20 yaşda əskər gidib. 20 yaşda gidib əskər, heç bugünəcən demədi mən hardayam, nəyəm, heç nə demədi. 25-i bizə nə danışdı, mən danışdım. Dedim, yanıma gəlmək istəyirəm, görüş olarmı? Dedi ki, hə, olar, haçan gəlirsiniz? Bugünəcə mən bilmədim, uxar da olur, vətəni sirim vermədi, heç yerin demədi, neçə nəfərsən onu demədi. Çox istəyirdi, vətənə bağlı idi. Bir dəfə bayraq bayramında gidib özünə bayraq almışdı. Yəni, əskər gidirəm, deyirdi. Vayankumata gidib neçə dəfə, mən əskər gidmək istəyirəm. O gidib özün dövlət şotundan özün əməliyyat elətdirib, sağ olsun dövlətimiz deyib ki, mən əskər gidmək istəyirəm, imkanım yoxdur əməliyyat eləməğa. Əməliyyat olub, əskər gidib. Qardaşları əskər idi. Atası dedi ki, qardaşların gələr, sonra gidərsən. O işləri gördü, qutardı, çox zəhmətkeş idi. Vətənpərvər idi, şirin dil idi, uşaqla uşaq idi, böyüklə böyük idi. Yerin bilən idi, hər işdə əli var idi. Danışdı, bizimlə çox danışdı. Heç demədi ki, bəli. İndi mən qulaq asıram televizorda, hamı deyir, mənim uşağım zəng elədi, halallıq istədi. Mən hələ şeylər, biz hələ şeylər görmədik. Özü bir dənə gördüm, xəbər yoxdur. Mən də dedim, hamının uşağı zəng eləyir. Mənim uşağım zəng eləmir. Mən də komandirlərinə əlaqə saxladım. Hər gün zəng elədim ki, yoxdur da bunun zəngi. 25-i onu da mən özüm zəng eləmişəm.
Danışdı, heç nə demədi. Bir dənə dedi ki, gələ bilərsiniz, gələrsiniz. O bir dəfə gidəndən bir dəfə biz and içməyə onun yanına gitmişik. Karantin olub deyənə, nə özü gəlməyib o puskaya, nə də ki. Danışanda dedim ki, Rəvan 90 günün qalıb. Dedi, 90 günüm yox, 25-ci sentyabr danışanda 98 günüm qalıb, dedi. 90 günüm qalmayıb. Deyəndə dedim ki, dedi ki, heç kəntə də gələ bilmədim, dedi. Hə, bir dəfə nəsə müharibə başlamamışdan bir 2-3 ay olardı. Dedi ki, bu yanlara haçan gəlirsiniz, bir görərdik bir-birimizi, bəlkə bir nəsə olsa bələngin. Mən dedim, bunu güldük, ama elə-belə bir sözdə deyirəm, yəni gələrdik bir görərdik bir-birimizi. Mən dedim, bala karantindir, bələ. Ondan sonra heç nə danışmadım. Sonra orada dedilər ki, yoxdur burada komandirləri, bir dənə paparına baxın. Zəng elədi, o dedi, hə, 29-u abiddə yaralanı gətiriblər paparını. Bizə deməyiblər, yəni bizim Qovməğribəyə deyiblər ki, 1% yaşama ümidi var. Hələn kimiç. Rəvan görə bilməyibsiz daha bu? Yox, Rəvanı biz iyunun 22-si gidib, avqustda da biz gitmişik onun and içməsinə. Avqust oca bir il oldu. Hələ bil ki, bir ildən yuxarı idi, biz onu görmürdük. Bir ayında, bir il, bir ay nəsə. Yox, bir il, 4 ay görməmiş o biz onu. Bu, düşünün, İndi ömürlükdəki heç vaxt... Düşünün ki, Rəvan bir anlıq gəlib görsəz, nə inəyərsiz? Mən hələ evdə iş görəndə deyirəm ki, bir dənə hələ belə, bu dönəndə belə görərdim ki, Rəvan girdi qapıdan. Deyirəm ki, mən gözümlə açıbla göstəriblə, mən Rəvanı görmüşəm. Hələ indi də inana bilmirəm. 12 gündən sonra onun 7 ay olacaq. Mənədəki 25-i, 8 ay olacaq ki, danışmır. Amma inana bilmirəm. O görməyənlərə belə baxıram ki, onlar necə inanır. Amma mənə açıb göstərdilər, görmüşəm. Amma yenə də inana bilmirəm. Hələ biləm ki, Rəvan haradasa gələcək. Hələ bugünəcə mən inanmıram ki, mən ağlayıram, gezirəm, kim üçün ağlayıram, şəkillərlə danışıram ki, Rəvan həmişə var. Mən bilmirəm ki, Rəvan yoxdur. Hələ şey eləyəndə təsəvvür eləyə bilmirəm Rəvan olmamağı. Rəvan şən idi, şad idi, belə danışırdı. Həmişə şirin dil idi, çox-çox. Canı yana uşaq idi. Opuskada olmadı uşaq canı. Belə oldu. Şəhid analarına nə deyərdiniz qazilərimizə, şəhid analarımıza? Deyirəm ki, Allah kömək olsun hamına. Allah qalanları canın sağ eləsin. Allah şəhid analarına səbir versin. Allah kömək olsun hamına. Qazilərə də Allah şəfa versin. Deyirdi, mənə də Rəvan qazi olardı. Ölüncə mən saxlayardım Rəvanı. Bir qıçı yox, sağ qıçı yox idi. Sol qıçın üstündə aparmışdı. Deyirdi, mən ölüncə baxaram Rəvana. Saxlayaram Rəvanı, öləndən sonra da qardaşlarına tapışıram, aman olmadı. Ölüncə ağlayaram, öləndən sonra da sümüklərim ağlayar Rəvancı. Nə deyə bilər şəhidimiz haqqında? Bax, qardaş olubsunuz, bir yerdə böyübsünüz. Nə kimi xatirələriniz var? Necə xatırlayırsan qardaşımı? Yəni, xatirlər çoxdur. Yəni, danışmağını bitməyən xatirlər var. Sadəcə mən peşmanam ki, 3 ildən çox onu görmədim. Yəni, axırıncı dəmə onu 2018-in dekabrın 26-cı görmüşdüm. Yəni, 3 ildən yuxarıdım. Nəbdən oldu. Necə xatirəndə qalıb? Necə qardaş idi Rəvan? Yəni, qardaş deyəndə bizim aramızda fərq o qədər çox deyildi. Yəni, həm qardaş olmuşuq, həm dost olmuşuq. Yəni, böyük qardaşımla, obrisi qardaşımla aramızda pərdə var, ancaq onunla yox idi. Yəni, çox yaxın idi o. Həm qardaş, həm dost kimi. Necə uşaqlıqda böyüdüyüz bir xatirələrinizdən danışa bilərsən, nə deyə bilərsən, bax, Rəvandan olan xatirələrini? Yəni, qardaş da həmişə arxadayaq olub. Yəni, o, necə deyim, çoxdur xatirələr. Yəni, döyürdü mənə, ancaq ki, yəni də evdə döyürdü, siz çöldü, mən həmişə arxımda idim. Yəni, mən məktəb vaxtı bir 10 isləmişəm ki, yəni ki, böyük uşaqlar gəlirdi üstümə,
baxırdı Fədmi, kimi qardaşsan? Rəvanın, Rahibin. Heç. Amma yoxluq. Nə idi? Böyüyəndə arzusu nə idi olmaq Rəvanın? Böyüyəndə o hələ bir şey yoxdur. Ancaq ki, dövlət işində işləmək istəyirdim. Şey, polis olmaq istəyirdim. Yəni, arzuları çox idi. Necə qalıb xatirəndə? Bax, deyirsən ki, qardaşımı 3 ildir görmədim. Bir anlıq düşün ki, qardaşı görsən, nə edirsən? Yəni, mən axırıncı da Azərbaycandan gidəndə bu otaqda bizə bir yatmışdı o bir otaqda, kırvat var idi. Bir dənə yanında idi, yuxulu idi, mən onunla sağlaşıb bir dənə. Yəni, mən axırıncı da orada görmüşəm, yəni bizə yetirəndə mən baxmamışam. Mən Rəvan haqqında nə deyə bilərəm? Mən Mahmud Özülgədə yanvar qızı, birinci qonşusuyam. Ondan sonra Ömür boyu mənə xala deyirdi. Körpəliyində mənə xala çağırırdı. Çox istəyirdim. Uşağım təkidir. Mənim balam Şəmiz bala təkidir. Nə bilirdim, Rəvan da onun qardaşıdır. İkisini bir yerdə görəndə çox sevinirdim. Yeməyə, içməyə, bayramlarda şirniyyata. Həmşə Rəvanı çağırdım ki, Şəmçinə gəl, otur, yedə oyunca. Çox şirniyyat hazırlayan qadınam. Şirniyyatda çox xoşum gəlir. Pastiyanı Rəvanı çağırtırdım, Şəmçidim. Rəvanı çağırdı, gəl, otur, yiyin, için, deyin, gülün. Çox böyüyəndə hərəniz bir dərəyə gedəcəksiniz. Bir-birinizi görməyəcəksiniz. Rahib də qoşulub onlarla bir yerdə. Rahib də gözəl uşaqdır, şən uşaqdır. Amma çox Rəvan, çox şən uşaq idi. Bayramları həmişə bir yerdə keçirərdilər. Böyüdülər, boya başa çatdılar, əsgər getdilər. Şəmsi bala əsgər getdi. An işiməsinə bizimlə bir yerdə getdi Rəvan. Dedim, mən də gedim, xala dedim, yaxşı gedərsən. Apardım onu. Şəmsi balanın papanı o Marosko idi. Papanı qoyub başına şəkil çəkdilər. Dedi, xala bunu mənə də böyüdə, mənə üçün də çıxarıb bunu verərsən. Yəni, əskər olmaq istəyirdim. Mən əskər getmək istəyirdim. Dedim, ay Rəvan, gedərsən, eyb yoxdur. Vaxt vədə gələcəksən də gedəcəksən. Biraz nəsə narahatçılığı var idi. Vaxt vədə yetişdi, o da əskər getdi. Daha sonra Rəvan ancaq telefonlarda danışırdıq. Telefonlarda eşitirdik səsini. Nə yanına gedə bildi, nə də üzünü görə bildi. Çox şəhəm, çox mehriban uşaq idi. Elə bildim kəndimizdə daha cavanlar yoxdur. Daha cavanlar demirlər, gülmürlər, bayram eləmirlər. Rəvansız bir həyat yaşayır bizim kəndin cavanları. Elə bil, heç yoxdurlar həyata. Bax, belə yaşayırlar. Amma Rəvan olanda gözəl bayramlar keçirir. Noruz bayramları, yeni illəri elə gözəl qarşılayırdılar. Tonqal qalayırdılar. Gecələr, gecə, bayram gecələri keçirirdilər. Daha indi nə tonqal qalanmır, nə bayramlara şirniyyat pişirmürük. Nə cavanlarımız bayram eləmir. Bayramlarımız, toylarımız, hər şeyimiz Rəvanı bir yerdə getdi. Amma buna inana bilmirəm. Elə bilirəm, bir gün gələcək cavandır. Nəsə hardadırsa gələrdirəm. Təskinli verirəm anasına ki, ay gülü, gələr bir dəfə gələr. Amma bilirəm, gəlməyəcək. Amma yenə gözləyirik. Ürəyimizdə həmişə onu axtarırıq. Hər gün danışırıq, hər gün görürük. Şəmsinin üzünə baxanda elə bilirəm, məndən soracaq, ay, mama, Rəvan hardadır. Üzünə baxa bilmirəm o şanım. Çox mehriban şəhər. Şirniyyat pişirmirəm daha evimdə o şanım üçün. Axı, Rəvan yoxdur, kiminə yiyecək? Ona görə də daha şirniyyat pişirmirəm. Allah səbir versin, həqiqətən. Onlar qəhrəmanlıq göstərdilər. Çox mehriban uşaq idi. Səsin telefonda danışırdı, deyirdim, ay gülür, Rəvan danışanda mən də danışam. Şirin danışırdı, mehriban danışırdı, xala gələcəyim, nə var, nə yox, ay Rəvan oralarda. Salam açıldı xala, vallah lap yaxşıya, vallah sakitliydi. Heç vaxt da deməzdi ki, düşmən üzümüzə gələcək, üstümüzə gələcək. Vətənin sirrini heç vaxt satmadı. Heç bilmədi müharibə nə vaxt oldu. Başlamağını da bilmədi. Amma sonradan telefonlara cavab vermədi. Mənə Güldar o qədər zəng eləyirdi ki, telefonlara cavab vermədi.
çok yaxşı dost idi. Hamı ilə mehriban, deyib gülən şən, vətənpərvər insan ol. Bir yerdə böyüyübsə, necə xatirələrində qalır? Bax, Rəvan necə yaddaşında qalır? Çok güzel, çok yaxşı. Hamla deyib gülən, hamla mehriban, hamla dil tapan insan idi. Hamı ilə mehriban idi. Hamla dost olmağa çalışır, dost olurdu. Hamla deyib gülürdü. Heç kimə pisi dəyməzdi o insan. Heç kimdən işi olmazdı, heç kimin işməzdi. Həmcə kənddə, qonşuda, hər yerdə hörmət olub. Hər yerdə hörmətli uşaq olub. Nə yaddaşda necə qalıb? Nə kimi bir xatirəli bir nə? Ya bir gününüz olub ki, səni çox yadından çıxmır. Nə danışa bilərsən? Çox günlər oldu. Onunla elə uşaqlığımızdan boyuna ondan bir yerdə böyümüşük. Hər gün demək olar bir yerdə olmuşuq, bir qonşu olmuşuq. Hara gedir bir yerdə gedirdik. Nə eləyirdi bir yerdə eləyirdik. Həmişə bir yerdə yatıb durmuşuq. Bir evimiz olur. O evin bizim evin fərqi olmayıb. Həmişə bizimlə yatıb durur, mənlə yatıb durur. İndi isə olmaz ancaq. Arzuları nə idi? Nə istəyirdi olsun həyatda? Nə eləmək? Birinci arzusu idi. Mən əsgər gedəndə o da istəyirdi gedmək. Mən əsgərlə onunla danışırdım. Deyirdim, bəs əsgər gedməkdir, bəs gedirəm Altaya. Gedirdim, məskərdən gələndə o gedmişdi əskərliyə, danışırdım ondan. Hər evdə danışırdım, tez-tez zəng eləyirdim mənə. Deyirdim, nə insən, nə təhsən, deyirdən, yaxşıyam. Deyirdim, bəs xidmətim necə gedirdi, dəyərli asupirdi. Biz də yedim, mən də yedmişdim yanına. Axırıncəri gedən biz oldum, mənə qardaşı. Getdim yanına, dedim, bir şey qalmayıb. Dedim, məzun gəldim, dedim, lap yaxşı gəl. Buradayım da qonşuyam, dostu. Dedən, gələcəm məzun, dedim, lap yaxşı gəl. Axırın evə danışığında sonra mənlə danışdı. Dedi, bəs gəlmək istəyirəm əzizim. Sən gəlməsən, dedi, mən də gələcəm, qoy yollar açılsın karantini. Dedi, gələcəm, səni görmək istəyirəm. Dedi, mənə boşdur, gələrəm. O siz gedə bilmədim. Yoxluğu necədir sizin üçün? Necə? Çox pis. Hələ, barışma olmur, yoxluğu olmur. Hələ, inanmıram özümə. Elə biləm ki, gələcək tezliyinə. Kənddə dostlarınızda necə xatırlayırsınız Rəvanı? Çox gözəl, yaxşı, mehriban, deyib gülən, hamilə şən, mehriban idi. Hamilə deyib gülür, heç kimə pisi keçməz. Bu qədər yaxın olubsa, bir anlıq görsən Rəvanı neyin edir? Bağrıma basaram. Çox sevinərəm. Çox heyif getdi. Heyif onun cavanlığı. Həmişə vətən arzu idi, vətən əsgərliyə gedmək arzu idi ki, mən də əsgərliyə, hamı əsgərliyə gedir, deyil, mən də gedəcəm. Deyil, mən gedəcəksən də səbirli ol. Getdi, ancaq qayıtmadı. Özü gəlmədi. İndi ürəyimizdə, qəlbimizdə yaşayır. Şəhidlərimiz heç vaxt ölmür. Şəhidlərim həmişə qəlbimizdə yaşayıb, yaşayacaq. Həmişə o qəlbimizdədir bizim. Tək mənim yox, hamımızın. Bütün Azərbaycan üçün. Bəli, Allah rəhmət eləsin. Biz həqiqətən də bugün Rəvan haqqında hazırladığımız bu süjetlərdə, bu ailəsi ilə danışıqda həqiqətən də Rəvanın qəhrəmancasına döyüşüb şəhid olmağını mən şəxsən 44 günü vətən müharibəsində ordumuza dəstək qrupu yaratmışdıq. Mən o döyüş bölgəsində Rəvanın hərbi hissə komandiri ilə, zabitləri ilə tanış oldum və orada həqiqətən də Rəvan haqqında da onlar çox gözəl sözlər, xoş sözlər danışırdılar və bugün də Xaçmaz rayonunda bugün olduq ailəsi ilə və Rəvanın ailəsi, qonşuları, bütün kənd əhli onun haqqında o qədər xoş sözlər deyirlər ki, həqiqətən də şəhidlər seçilmişlərdir. Onlar vətəni sevənlər, vətən uğrunda canını fəda edən oğlanlarımız idi. Onlar daimi qəlblərdə yaşayacaq, heç bir zaman unudulmayacaq. Və biz bu vətən naminə verilişində çəkdiyimiz şəhidlərlə qürur duyuruq. Çünki onlar vətən naminə getdilər, vətən uğrunda getdilər. Biz də onları çəkib işıqlandırmaq borcumuzdur. Sizlərdən də xahiş edirik bu videonu bəyənin, paylaşın ki, Rəvan kimi qəhrəmanlarımızı bütün Azərbaycan tanısın. Allah şəhidlərimizə rəhmət eləsin, ruhları qarşısında baş əyirik qazilərimizə, Allahdan şəfa diləyirik. Vətən sağ olsun.